Bəsit çay qoruğunun bərpası üçün 30 hektara yaxın ərazi minalardan təmizlənib. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin rəisi Firuddin Əliyev deyib. Qurum rəsmisi qoruqla bağlı ilkin araşdırmalar aparıldığını, dəyən ziyanın müəyyən edildiyini bildirib. Ekoloji Təbii Sərvətlər Nazirliyi tərəfindən artıq bəsit çay dövlət təbiət qorunu stasiyonlarının hazırlanması, ümumiyyətlə, mümkün olaraq mühafizə postları hansı istiqamətdə olmalıdır, bu kimi məsələlər, xəritəsinin hazırlanmalı, sanitar mühafizə zonasının hazırlanmalı istiqamətində işlər həyata keçirilmişdir və mərhələli şəkildə artıq Mina Təmizləmə Agentliyi tərəfindən işlər həyata keçirildikcə orada inventarlaşma və digər milli park qorunun fəaliyyətinin başlanmağı üçün zəruri tədbirlər həyata keçiriləcək.